Salam dostlar, yeni videomuza karşınızdayım ve yeni videomuzda yine Daş Adası'nın 7. bölümü deyəsən, 7. bölümüyle karşınızdayım. Ahanda yəhəcənə çıxdıq da. Bu nə? Bu nə lan həqiqətən? Yerdəki kanalları takip edərək yanıma gəl. Ha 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 səni. Nə? Səni nə? Aa, kanal düşüyor yerdə. Gedirəm, getdim. Aa, bu bizim laboratuvar tərəfə gedir axı. Yox, bunlar yol dəyişir də. Hara gedir bu? Qoyun. Qoyuncuk, sən bilirsən bu hara gedir? Bilmirsən, yaxşı. Baxaq da, hara gedir aparır da. Deyəs, o qayanın içində iki dənə deşik var. O görən nə deşik yetişir və? Nasıl ki? O nə yetişir və? Bu nə səsdir? Bu nə səsdir? Da. Qorxdum, bu nə səsdir? Həqiqətən qorxucu gəlir. Onda zırhımı zadımı geyinəmdi görək. Həqiqətən qorxdum, bu nə səsdir? Zırhımızı geyinək. Eğer bir an şey yanımızda kimsə var, adam həqiqətən qorxur ha. Özümüzə zırh elədik, heç olmasa özümüzə zırh düzəltdik. Hazırıq. Bax, bu dəqiqə mən qorxmuşam, tükürəm biz oldu, bax. Gidiyor bir tərəfə. Aha da gəldim burada. Çox qorxucu bir ortam var ya burada. Allah yanıram. Nə oldu beləcə? De, adamız lənətlənib deyəsən. Adamız həqiqətən lənətləndi. O bir dəfə laboratuvarda düzəltdik. Buradakı nədir belə? Lava, zat, hər yerdə hoppananda da nəsə bizi itələdi aşağı saldı. Arxamızı yoxsa? Yox, mən yox, mən bura gəlmirəm. Mən qorxdum ki buradan. Gəlmirəm mən bunun içinə. Və burada adamımızın şəkili vardı. Bunlara nə bilir? De oyun bir dəqiqə aşırı dərəcədə kasır. Ha. Həqiqətən kasır ya oyun. Dostlar, onda video, onda serimizin final bölümü olabilir, final bölümüdür deyəsən bu. Ah be, məcbur o bax. Ay, buradan aşağı düşəndə də arxamda kimsə var. O da həqiqətən çox qorxucu gəldi də. Nə can apardı? Həqiqətən çox qorxucu bir ortamdır bu. Yanıram. Qaç dedim də, yox, yox. Onda biz məcburuq, başqa şey de oyun donu, qapı açıldı, örtülmədi də. Bu adada kimsə var, lənətləyir odanı. Yerdəki kanalları takip edərək yanıma gəl, ha ha ha. Yanıma gəl dedi deyəsən. O ada onun özü də var. Bu ada həqiqətən lənətli adadır. Mən sevdim. Lap ki şey ada tapmışıq. Şeyimizi çoxu-çoxu hərəkət etdirərək dedik. Və lənətli adaya denk gəlməyi başardıq. Həqiqətən biz nətər şanslıyıq. Da, bəlkə birdən belə düftdən düz gedərsək, qarşımıza başqa şeylər çıxa bilər görəsən. Və bu dəqiqə elə bir qorxu içindəyəm ki, nəysə, gedək bir tərəfdən bəlkə qarşımıza başqa şeylər çıxa bilər də. Bu ada tərəfdən gedirəm, gedirəm. Amma qarşıma heç nə çıxmadı da. Burada 2 dənə biyon, 3 dənə biyon, hamısı bir-birinə qarşı verir. Ada həqiqətən lənətli adaya oxşuyur. Diqqətlə baxaq da. İnək, sən nəyə baxsın ya? Bismillah, bizə baxdı, mən belə qorxdum ya. Həqiqətən insan qorxmağa başlayır bu da. Bu tərəfdən gedək. Dostlar, mən indi oyun arasında kameraya fikir verirəm. Siz arxa planda qarşınıza nəsə başqa şeylər çıxdı, gördünüzsə, yaza bilərsiniz. De. Heç şey yoxdur bu tərəflərdə də. Görürsən nədir, nə deyil. Serimizin də sonuna gəldik deyəsən, hə? Ah be. Bu birazdan bitdi. Adamımızın son vidasını elədik. Adamımız lənətləndiyi üçün adamımızı bıraxmaq zorunda qaldıq. Bu da burada bitdi. Bura qədər imiş. Ah be, nə şeyimiz var idi. Amma ki, çox üzülməyək də. Bəlkə gələn videolarımızda qəşəngcə təzə başqa seriyalar aça bilərik. Dostlar, onda bu serimiz də final bölümüdür. Əgər ki, başqa şeylər istəyirsinizsə, mən sizə cavab verə bilərəm dostlar. Əgər başqa seriyalar ya da başqa şey atmamı istəyirsinizsə, ata bilərəm də. Oradakı buz mənə bir təhər gəldi. Görəsən o nə buzudur ya? Orada buz görsən niyə dolu beləcə, nə? Gedək, gedək. Səs eşitdiniz. Həqiqətən tak-tak ayaq səsi gəldi. Bataqlıq var burada. Neyse, mən də qorxmağa başladım dostlar. Onda serimizin final bölümüdür bu. Görüşək. Sağ ol. Videoma abunə olun. Dostlar da bunlar, bu nə səslərdir? Tez-tez gəlirlər. O, sağ ol da, sağ olun.